Salam, kanalıma hoş gelmişsiniz. Kanala abone olup beğenmeyi unutmayın. Hemçinin fikirleriniz bizim için çok önemlidir. Kanala abone olup beğenmeyi unutmayın. Hemçinin fikirleriniz bizim için çok önemlidir. Azerbaycan'ın bir nömreli metbeh kanalı olan Fatime Metbeh'de kanalına abone olarak yeni lezzetli yemek ve bişmelerin nece hazırlandığını öğrenebilirsiniz. YouTube-da Fatibe Mətbəxdə yazaraq yada videonun aşağısında və yuxarısındakı linkdən daxil olaraq kanala keçid edə bilərsiniz. Kanala keçid edərək ləzzətli bişmələrin keyfini çıxarın. Coach Çoxdan həll edilməli olan tapşırıqları yerinə yetirin. Bu gün ondan səy tələb etməyəcək. Təşkilati məsələləri həll edə, işləri qaydaya sala bilərsiniz. Evdə həm şəkildən daha çox qayğı ola bilər, ancaq gündəlik işlərin nöqtasından tez gələ bilərsiniz. Gün şəxsi münasibətlər baxımından əlverişli olacaq. Çox fərqli insanlarla tez anlaşacaqsınız, hər kəsə bir yanaşma tapacaqsınız. Hətta adətən yalnız başqalarının çatışmazlıqlarına gələnlər də sizi bəyənəcək. Gün məhriban, romantik görüş və ailə tədbiri üçün münasibdir. Ətrafınıza nəzər yetirin. Çünki başınız öz işlərinizə qarışıb və nəticədə rəbət bəslədiyiniz adamla münasibətləri itirmək təhlükəsi ilə üzləşmisiniz. Şəhərdən kənar gəzinti üçün münasib gündür. Yeni tanışların evinə də qonaq getmək olar. Gün yeni işlər görmək üçün münasibdir. Onlarla məşğul olmaq üçün lazım olan bütün məlumatları tez əldə edəcəksiniz və köməkçiləri tapmaq asan olacaq. Bir çoxları əvvəllər ümid etmədikləri dəstəyi alacaqlar. Bu gün bəzi nümayəndələri faydalı iş əlaqələri əldə edəcəklər. Maliyyə məsələlərində ehtiyatlı olmaq lazımdır. Siz israfçılığa meylli olacaqsınız, fırda şeylərə xeyli pul xərcləyə bilərsiniz. Axşam saatları ən yaxın insanlarla keçirilməlidir. Onlarla münasibət xüsusi ilə xoş olacaq. Sevgi məsələlərinə mülayim yanaşın. Bu həm mövcud olan əsəbiliyinizi azalda, həm də işlərinizin yaxşılaşmasına təkan verə bilər qoğumluq münasibətlərinə xüsusi fikir verin. Bu vaqib məsələlərin müzakirəsi üçün yaxşı gündür. Əvəllər sizi heç başa düşməyən və hər hansı səbəbdən mübahisə edənlə belə ümumi dil tapa biləcəksiniz. Bir çoxları cazibədarlığı sayəsində insanların rəhbətini qazanacaq. Romantik bir hekayənin başlanğıcı istisna edilmir. Ancaq yeni münasibətlər istədiyinizdən daha yavaş inkişaf edəcək. Bəzi təcili tapşırıqlar gözlənilmədən ortaya çıxa bilər. Bəlkə də onları həll etmək üçün planları dəyiştirməli, qalan hər şeyi təxirə salmalı olacaqsınız. Çox narahat olmayın, ehtiyacınız olan hər şey üçün vaxtınız olacaq. Gün qeyri-adi və maraqlı məşğuliyyət üçün yararlıdır. Günün maliyyə mənzərəsinə gəlincə, pul lazım olduğu qədər olacaq, artıq gözləməyin. Ulduzlar bildirir ki, yaxın zamanlarda maddi vəziyyətinizi yaxşılaşdıracaqsınız. Gün görüşlər və danışıqlar üçün əlverişli olacaq. Çox fərqli insanlarla asanlıqla ortaq dil tapacaqsınız. Adətən demək olar ki, heç kimin sevməyənlərdə də xoş təəssürat yaradacaqsınız. Maraqlı iş təklifləri ala bilərsiniz. Bəziləri öz istedadları üçün gözlənilməz istifadə sahələri tapacaqlar ki, bu da başqalarının heyranlığına səbəb olacaq. Əsas odur ki, düzgün prioritet verin və xırda şeylərdən narahat olmayın. Təəssüf ki, günorta saatlarında başqa vaxtlarda əhəmiyyət vermədiyiniz xırda problemlərə çox önəm verməyə meylli olacaqsınız. Əhəmiyyətli qərarlar qəbul etməmək daha yaxşıdır. Emosiyaların təsiri altında səhv edə bilərsiniz. Hər mənada uğurlu təqvimdir. Öz gücünüzə etibar edin. Çünki göy qübbəsi sizə elə bir enerji verəcək ki, bütün maneələri dəf edə biləcəksiniz. Axşamsa sürprizlər gözlənilir. Əkizlər Günün əvvəlində əsəbləşməməyə və xırda şeylərə görə narahat olmamağa çalışın. Bu zaman emosional fond kifayət qədər gərgin olacaq. Sakit qalmaq həm şəkildən daha çətin olacaq. Eyni zamanda bütövlükdə vəziyyət pis olmayacaq və istəsəniz sevinmək üçün çoxlu səbəblər tapacaqsınız. Müsbət tendensiyaların təsiri hərf saat artacaq və günün ikinci yarısı birinciyindən nəzərə çarpaq dərəcədə xoş keçəcək. Bu sveya müttəfiq kimi görmək istədiyiniz bir insanla görüşmək üçün uyğundur. Xoş təsirat yaratmaq asan olacaq. Yaxşı olar ki, ənənələrə sadiq qalasınız. Əgər bu günə kimi yarınızı tapmamısınızsa, onda bunu bu gün etməyə tələsməyin. Çünki macəra axtaranların tələsinə düşmək ehtimalı var. Gün parlaq və qeyri-adi olacaq. Yeni bir işə başlamağa hazır olduğunuzu hiss edəcəksiniz və əvəllər yalnız təsəvvür edə biləcəyiniz işlərin öhdəsindən mükəmməl gələcəksiniz. İntuisiya bir çoxlarının əvvəllər anlasha bilmədiyi insanlarla ortaq dil tapmasına kömək edəcək. Köhnə əlaqələri bərpayadan, mübahisədən sonra barışa bilərsiniz. Bu gün göstərdiyiniz əzmkarlıq və qətiyyət hər kəsin zövqünə uyğun olmayacaq. O zön mübtədə sizə gizli paxıllıq edən insanlar ən içsək səslə narazılıq edəcəklər. Bu gün uğur qazanmağınıza baxmaq onlar üçün xüsusilə dəzülməz olacaq. Passiv gündür. Hansısa qeyri-adi hadisəni gözləməyə dəyməz. Yaxşı olar ki, üzərinizə düşən adi işlərin həlli ilə məşğul olasınız. Məxfi görüşləri və səfərləri təxirə salın. Fəlçənk. Gün həm xoş hadisələrlə, həm də gözəl xəbərlərlə sevindirəcək. Səhərdən əhvalınız yüksək olacaq və bəzi çətinliklər yaransa belə əhvalınız kərlanmayacaq. Ətrafınızdakı insanlar nitbinliyinizi bəyənəcək, çoxları sizi daha yaxından tanımaq, dostluq etmək istəyəcək. Çox tərəddüd etmədən razılaşacağınız cazibədar təkliflər mümkündür. Gözlənilməz mənbələrdən hədiyələrin gəlməsi istisna edilmir. Gün kiçik alışlar üçün əlverişli olacaq. Bəziləri yaxşı sövdələşmələr əldə edəcəklər. Bu gün bütün işləri kənara qoyaraq istirahət etmək istəyəcəksiniz. Ulduzlar ən az vacib işləri reallaşdırmağı tövsiyə edir. Daha sonra isə özünüzə və sevdiklərinizə xoş anlar yaşadın. Gün ümumi və xoş rahatlıq baxımından dəyərlidir. Sürprizlərə hazır olun. Əlbəttə ki, işlər plana uyğun getməyəcək, amma siz özünüzü itirməyəcəksiniz və mövcud vəziyyətdən maksimum yararlanmaq üçün bir yol tapacaqsınız. İmprovizasiyalarınız uğurlu olacaq. Hər hansı bir işə yaradıcılıqla yanaşmaq bacarığı sayəsində başqalarının bacarmadıqlarını nöqtəsindən gələcəksiniz. Yəqin ki, maliyyə məsələlərini uğurla həll edəcəksiniz. Gözlənilməz mənbələrdən naft maliyə daxil olmaları istisna edilmir. Günün ikinci yarısı ünsiyyət üçün xüsusi ilə əlverişli olacaq. Əgər kiminsə xoşuna gəlmək istəyirsinizsə, günortadan sonra həmin adamı görməyə və ya onunla danışmağa çalışın. Elektrik və digər avadanlıqlarla ehtiyatlı davranın ki, xəsarət almayasınız. Digər sahələrdə elə bir çətinliyiniz olmayacaq. Axşam saatlarına ürəyinizə yaxın dostlarla gəzintiyə həsr edin. Şir. Son vaxtlara qədər çoxlu narahatlıqlar və mübahisələr yaradan məsələlər haqqında danışmaq şansı olacaq. Günün əvvəlində diqqətinizi ev işlərinə yönəltsəniz, onların öhdəsindən tez gələcəksiniz. İş məsələləri ilə məşğul olanlar üçün problem olmayacaq. Bu gün başqalarını başa düşmək həm şəkindən daha asan olacaq. Başqalarının düşüncələrini və istəklərini təxmin edəcəksiniz, başqalarının sizdən nə gözlədiyini başa düşəcəksiniz. Bunun sayəsində əvvəllər münasibətlərdə yaranan bir çox problemlər keçmişdə qalacaq. Gün şəxsi məsələlərlə bağlı hadisələrlə yadda qalacaq. Bürcün tənha nümayəndələrinin ətraflarına nəzər salmaları məsləhətdir. Çünki yaxşı tanışlar arasında diqqət və məhəbbətə layiq biri var. Gün anlaşılmazlıqlar olmadan keçməyəcək. Onların çoxu iş yerində yaranacaq. Ancaq bu işlərin öhdəsindən vaxtında gəlməyinizə və başladığınız işi uğurla başa çatdırmanıza mane olmayacaq. Maliyyə məsələlərini həll etməyə tələsməyin, bəzi vacib detalları gözdən qaçırmaq riskiniz var, amma gələcək əməkdaşlıqla bağlı danışıqlar uğurlu olacaq, maraqlı təkliflər alacaqsınız. Şəxsi münasibətlərdə müsbət meyllərin təsiri üstünlük təşkil edəcək. Bəzilərini çox xoş sürprizlər gözləyir, çoxdan ki çılğın arzularınız gerçəkləşə bilər. Günün birinci yarısında nəzərdə tutduğunuz perspektivlərin müəyyən hissəsini həll edə biləcəksiniz. Nəhərdən sonra isə yalnız neytral mövqe tutmalı, riskdən uzaq olmalısınız. Qız. Demək olar ki, qeyri-mümkünə nail olmaq sizin ehtiyacınızda olacaq. Ən vacibindən başlayın, xırdalıqlara fikrinizi yayındırmayın, başqalarının məsləhətini deyil, öz sağlam düşüncənizi rəhbər tutun. Ehtiyatlılıq da lazım olacaq, lakin gün ərzində improvizasiya və risk etmək lazım olan bir neçə vəziyyət olacaq. Uğura olan inamı 1 saniyə belə itirməmək vacibdir. Gününə tanışlarla çox işdə razılaşa. Yaxınlarınızla ümumi planları müzakirə edə bilərsiniz. Heç bir mübahisə olmayacaq, hamı sizinlə tez razılaşacaq. Sevdiyiniz insan sizə xoş sürprizlər bəxş edəcək. Bu gün sizdən yalnız daxili sakitliyinizi tənazlayaraq gərginliyinizi ətrafdakılara bildirməmək tələb olunur. Xüsusilə də bu sevdiyiniz adamla münasibətlərdə əhəmiyyət kəsb edəcək. Gələcəyə planların pozulacağı qoxusu ilə deyil, nikbin baxa bilərsiniz. Özünüzə çox diqqət çəkməməyə çalışın. Bu kölgədə qalmaqla əhəmiyyətli uğurlar əldə edə biləcəyiniz günlərdən biridir. Məsləhət üçün kiməsə müraciət etməzdən əvvəl əmin olun ki, bu adamın təcrübəsinə və bilyinə həqiqətən etibar etmək olar. Bu gün ətrafınızda öz nailiyyətlərini və qələbələrini şişirtməyə meylli insanlar xüsusilə çox olacaq. Günün ikinci yarısı xüsusilə məhsuldar olacaq. Siz bir anda bir neçə iş nöqtəsindən keçəcəksiniz və onların arasında əvəllər çoxlarının imkanlarından kənar olanlar da olacaq. Bununla belə həddindən artıq işləməməyə çalışın. Təxminən saat 14-ə qədər ümumi əhvalınız süst olduğundan bütün ciddi işlərinizi təxirə salın. Sonrakı müddətdə isə maliyyə uğurlarınız gözlənilir. Uzaq yola çıxmayın. Tərəzi Vacib, lakin darıxdırıcı mövzular haqqında çox danışmamağa çalışın. Belə söhbətlərə görə həm sizin, həm də ətrafınızdakıların əhvali kərlənə bilər. Bu gün mütləq daha əyləncəli bir şey istəyəcəksiniz. Siz səfərlər, bəzi istirahət fəaliyyətləri, maraqlı fəaliyyətlər, xüsusən də xoş görüşlər planlaşdıra bilərsiniz. Bütün bunlar sizi ruhlandacaq və müsbət yöndə köklənməyə kömək edəcək. Bu gün insanlarla münasibət qurmaq sizin üçün xüsusilə asan olacaq. Birgə hərəkətlər, vacib ümumi planlar barədə razılaşmaq lazımdırsa, bundan faydalanmağa dəyər. Demək olar ki, heç kim sizinlə mübahisə etməyəcək. Ailədə fikir ayrılığı, mübahisə yaşana bilər. Bunun gələcəklə bağlı planların müzakirəsində yaşanacağı gözlənilir. Narahat olmayın, kompromisə gəlmək asan olacaq. Ən vacib məsələləri özünüz həll etməyə çalışın. Bu gün vacib işləri başqalarına həvalə etmək düzgün olmayacaq. Maliyyə və əmlakla bağlı hər şeydə intuisiyanıza etibar etməlisiniz. Dostların məsləhəti kömək etməkdən daha çox sizi çaşdıracaq. Günün ikinci yarısında maraqlı tanışlıqlar vəd edilir. Hobbiləri və baxışları sizinkindən əhəmiyyətli dərəcədə fərqli olan insanlarla asanlıqla ümumi dil tapa bilərsiniz. İnsiyat xoş və faydalı olacaq, bəlkə də dostluq və ya romantik münasibətlərin başlanacağı olacaq. İxtiyarınızda olan bu təqvimdə işgizaylığınız kifayət qədər artacaq. Bu səbəbdən də şəxsi büdcənizi qorumalısınız, fəaliyyət istiqamətlərinizi dəqiqləşdirməlisiniz. Yeni təkliflərə razı olmayın. Əqrəb. Bu gün etməməli olduğunuz şey narahat olmaqdır. Bəli, bu ən sakit və proqnozlaşdırıla bilən gün deyil. Yeni işlər birdən ortaya çıxa bilər. Ola bilər ki, yolda planlarınızı dəyişməli olacaqsınız. Siz həm də improvizasiya etməyi və düzgün qərarlar qəbul etməyi bacaracaqsınız. Ən yaxın insanların dəstəyini alacaqsınız. Siz həm yaxşı məsləhət, həm də real yardım alacaqsınız. Dərhal nəticəsini ala bilməyəcəyiniz işlərlə məşğul olacaqsınız. Bu səbəbdən səbirli olun. Xırda alış-veriş üçün uğursuz gündür. Ancaq gün uzunmüddətli kredit götürmək üçün əlverişli hesab edilir. Gün ünsiyyət üçün əlverişli olacaq. Yeni gadi görüşlər, maraqlı tanışlıqlar sizi gözləyir. Əvəllər münasibət qurmaq mümkün olmayan insanlarla insiet qurmaq təəccüblü dərəcədə asan olacaq. Bir çoxları əvvəllər fərq etmədikləri istedad və fəzlətlərinizə diqqət yetirəcəklər. Ola bilər ki, tezliklə sizə maraqlı təkliflər gələcək. Çətinlik çəkmədən gündəlik problemlərin öhdəsindən gələcəksiniz. Ancaq yeni bir iş götürsəniz, çətinliklər yarana bilər. Ancaq başladığınız işdən əl çəkməyəcəksiniz və ehtiyacınız olan hər şeyi mümkün qədər tez öyrənməyə çalışacaqsınız. Yaxınlıqda həm məsləhət verməyə, həm də kömək etməyə hazır olan insanlar olacaq. Maraqlı görüşlər yolunuzu gözləyir. Bu kimi sövdələşmə və müzakirələrdə iştirakınız yaxın gələcəyin planlarını həyata keçirməyə kömək edəcək. Şübhəli adamlardan uzaq olun. O xətanı Çatın ki, gün tamamilə fikir ayrılıqları və mübahisələr olmadan keçsin. Əvəllər lər həmişə sizi dəstəkləyən insanlar belə indi niyə belə davrandığınızı başa düşməyəcəklər. Ancaq ortaya çıxan problemləri daha da şiddətləndirməyəcəksiniz. Vəziyyəti tez bir zamanda idarə etmək mümkün olacaq. Səbr, konsentrasiya və detallara diqqət tələb edən bəzi çətin işlərlə məşğul ola bilərsiniz. Gün maliyyə məsələlərinin həlli üçün də münasibdir. Gələnlərinizi artırmaq üçün orijinal və çox təsirli bir yol tapmağınız mümkündür. Çətin işlərdən qorxmayın, onların öhdəsindən yaxşı gələcəksiniz. Əhatənizdə elə adamlar toplaşıb ki, onlarla sevincinizi və kədərinizi paylaşa bilərsiniz. Yetər ki, siz onlardan yardım diləyəsiniz. Onlar kömək əllərini uzatmağa hazırdırlar. Sizi hadisələrlə dolu gün gözləyir. Gözləniləndən daha çox işləriniz olacaq və onların hamısı fərqli olacaq. Bəzi xatanlar yolda yeni şeylər öyrənməli, digərləri isə əvvəllər bildikləri vərdişləri xatırlamalı olacaqlar. Ancaq bürcün bütün nümayəndələri sınaqların öhdəsindən mükəmməl gələcəklər. Uğurlu alışlar və maliyyə əməliyyatları, eləcə də sizi sevindirəcək iş təklifləri mümkündür. Gəlirinizi əhəmiyyətli dərəcədə artırmaq fürsəti tapmağınız mümkündür. Kin orta gözlənilməz səfərlər vəd edilir. Uzakdan qonaqlar gəlib şad xəbərlər gətirəcəklər. Kifayət qədər mübahisəli gündür. İfadə etdiyiniz hər bir sözə ciddi yanaşın. Əks təqdirdə münaqişəli situasiyalara cəlb olunacaqsınız. Falçı və cadugərlərdən uzaq olun. Oğlaq. Gün olduqca gərgin olacaq, lakin yenə də narahatlıq və həyecandan daha çox sevinç gətirəcək. Ətrafınızdakı insanlar işlərinizə həm şəkildən daha tez-tez qarışacaq. Ancaq bu ciddi problemlərə səbəb olmayacaq. Həm ilə yaxşı münasibət qura biləcəksiniz. Günün ikinci yarısı bir çoxları üçün xoş sürprizlər vəd edir. Ancaq bu dəfə devanlar üçün xüsusilə əlverişli olacaq. Onların çoxdan ki arzuları gerçəkləşə bilər. Başladığınız işləri tamamlaya biləcəksiniz. Gözlədiyinizdən də əla nəticə alınacaq. Ətrafdakılar sizdən mülayim, xoş sözlər gözləyirlər. Bunu onlardan əsirgəməyin. Romantik münasibətə gəlincə qısqanclıq və ya təlaşlanmaq üçün heç bir zəmin olmayacaq. Bu gün soyuqqanlılığınız əsəbilik, impulsivlik və əsəbiliklə əvəzlanacaq. Qəribədir ki, bəzi hallarda bu faydalı olacaq. Sizin təzyiqinizdən çaş-baş qalan başqaları gözəştə gedəcək, əvvəllər çox da əlverişli görünməyən şərtlərlə razılaşacaqlar. Çalışın ki, yaxınlarınız sizin mənfi emosiyalarınızdan əziyyət çəkməsin. Sizə əziz olan insanlarla zərif davransanız, münasibətlərdə problem olmayacaq, hətta çoxdan davam edən bəzi çətinliklərin öhdəsindən gələ biləcəksiniz. Qarşılıqlı münasibətlərdən eləcə də işgüzar sövdələşmələrdə olduzlar sizə dəstək verəcək. Böyük uğurlarınızın ilkin qığılcımları məhz bu təvimləndən etibarən start götürəcək. Dolca, bu gün nə olursa olsun, narahat olmayacaqsınız, ancaq sakit və sağlam düşüncəli olacaqsınız. Bu sizə həssas vəziyyətlərin öhdəsindən gəlməyə imkan verəcək. Tədqiqatlarda eləcə də məlumatların toplanması və təhlili ilə bağlı hər hansı bir fəaliyyətdə uğur ehtimal olunur. Evdə xırda fikir ayrılıqları ola bilər, lakin bu mübahisələr və ya yaxınlarınızla münasibətlərin pisləşməsinə səbəb olmayacaq. Hər şeyi sakitcə müzakirə etmək, razılaşmaq və hamının razı qalacağı bir həll yolu tapmaq mümkün olacaq. Əgər bu gün səyahətə çıxsanız, yadda qalan təsiratla qayıdacaqsınız vəzipliliyindən aslı olmayaraq hansısa problemi özünüzə dərd etməyin. Ulduzlar bildirir ki, bürcün tənha mənsublarının yarları yanlarında gəzir, onlar isə bundan xəbərsizdirlər. Bu gün təmkinli olmaq və təhribatlara boyun əyməmək bacarığı sizə çox faydalı olacaq. Məhz bu keyfiyyətlər sayəsində nəinki münaqişələrdən qaçmaq, həm də əvvəllər gərgin olan münasibətləri yumşaltmaq mümkün olacaq. Gözlədiyinizdən də çox işləriniz ola bilər. Çünki siz təkcə özünüzün deyil, başqalarının problemləri ilə də məşğul olmalı olacaqsınız. Ancaq dərhal nəyə diqqət yetirməli olduğunuzu və nə gözləyə biləcəyinizi dərhal başa düşəcəksiniz. Buna görə də istirahət və yaxınlarınızla insiet üçün kifayət qədər vaxt olacaq. İxtiyarınızda olan bu maraqlı gündə savab işlərinizin sayını artırmağa çalışın. Bu sonrakı proseslərin həllində sizə kömək edəcək. Mövcud problemlərə görə narahat olmağa isə dəyməz. Balıq. Boş yerə vaxt itirməyin. Bu gün bir çox işlərdə uğur qazanmaq, əvvəllər alınmayan işlərin öhdəsindən gəlmək şansınız olacaq. Gözlənilməz təkliflər, haqqında çox eşitdiyiniz tədbirlərə dəvətlər ola bilər. Xoş tanışlıqlar istisna deyil, tezliklə aydın olacaq ki, onlar həm də işgüzar baxımdan son dərəcə faydalıdır. Münəqişədə olduğunuz insanlar münasibətləri yaxşılaşdırmaq, barışmaq istəyəcəklər. İntuisiyan şübhəsiz ki sizə nəyin daha yaxşı olduğunu söyləyəcək. Bir addım irəli atmaq və ya bir az gözləmək və niyyətlərin səmimiliyinə həmin olmaq. Bir zamanlar həyatınızda vacib rol oynamış şəxslərlə insaniyyət baxımından əlverişli gündür. Yaxşı olar ki, maliyyə çətinliyi yaşadığınız zamanlarda dostlardan yardım istəyəsiniz. Onlar sizə borc verməklə yanaşı, pul qazanmağın yollarını da öyrədəcəklər işə diqqət yetirmək çətin olacaq. Ətrafınızdakılar isə diqqətinizi həm şəkildən daha tez də yayındıracaq və ciddi əhvala dərhal köklənmək mümkün olmayacaq. Buna görə də səhər saatlarında ciddi bir iş götürməmək, bir az gözləmək daha yaxşıdır. Uzaqdan xoş xəbərlər istisna edilmir. Onlar maliyyə və əmlakə aid olacaqlar. Günün ikinci yarısında ruh yüksəkliyi hiss edəcəksiniz. Yeni ideyalar parlaq görünə bilər, lakin onların həyata keçirilməsinə başlamazdan əvvəl hər şeyi düşünməyə və ölçməyə dəyər. Köhnə tanışlarla məsləhətləşmək artıq olmaz. Şübhəsiz ki, planlarınızı necə həyata keçirəcəyinizi söyləyəcəklər. Əksər məsələlərdə gün sizin xeyrinizə işləyəcək. Şəxsi işlərinizdə müsbət rol oynaya biləcək insanlarla da rastlaşacaqsınız. Unutmayın ki, hazırda uğurlarınıza gedən yolun astanasındasınız. Kanala abone olup beğenmeyi unutmayın. Hemçinin fikirleriniz bizim için çok önemlidir.